Bugünkü təqdimatımız Sabunçu qəsəbəsinin ən yaxşı yerlərindən birində Bolmart Günel Ticarət Mərkəzinin tam yaxınlığında, Araz supermarketin tam yaxınlığında cəmi 50-100 metr arası məsafəsində yerləşir. 4 otaqdan ibarətdir. Bu bir yataq otağımız 2 sot torpaq sahəsinin üzərində inşa olunub. Normal ölçüdə qonaq otağımız. Ev orta təmirlidir, tam yaşayışlı, kommunalları qaydasında sənədsə bələdiyyədir. Növbəti ikinci böyük ölçüdə yataq otağımız. Bu isə sonuncu, üçüncü yataq otağımız. Qeyd etdiyim kimi ev ümumilikdə 4 otaqdan ibarətdir. Kommunallar qaydasında sənədsə bələdiyyədir. Şəhər şosesinə, mərkəzi Zabrat yoluna, Bolmarta 100 metrdən az məsafəsi var. Geniş həyətyanı sahəmiz var. Bir sota yaxın həyətyanı sahəmiz var. Rahat bir neçə avtomobil daxil ola bilər. Yol kənarında yerləşir. Sanitar qovşağı və hamam otağı həyətyanı sahədə yerləşdirilib. Qiymət 85 min manatdır. Qiymət sondur. Səhifəmizdə əlaqə saxlamaq üçün nömrəmiz qeyd olunub. Bu qədər.